bilirsiniz, Rusya Nazatlığı deyilən legionlar yaranıb. Əslən Rus olan və burada əsir düşüb Ukraynanın tərəfinə keçən hərbiçilər Rusya hakimiyyətin devirmə iktidarındadırlar. Əslən Rus olan və burada əsir düşən Ukraynanın tərəfinə keçən hərbiçilər Rusya hakimiyyətini devirmək iktidarındadırlar. Bu sözləri Kanal 13-ün efirində yayımlanan Rüfət Muradlı ilə Açıq Söz Verilişində canlı bağlantı vasitəsilə qonaq olan Ukrayna Zabitlər Birliyinin Mərkəz Nəzarət Təftiş Komissiyasının sədri, eyni zamanda Ukrayna Radasının əməkdaşı soydaşımız Elxan Nuriyev deyib. O, düşünən rusların bugünkü Rusiya ideologiyası hakim ideologiyanın ilk növbədə onlar üçün bəla olduğunu bildiklərini deyir. Bildirir ki, həmin şəxslər istəyirlər ki, Rusiyanın bir neçə istiqamətində Rusiya hakimiyyətinə təsir etmək üçün əməliyyatlar keçirilsin. Bilirsiniz, Rusya Nazatlığı deyilən legionlar yaranıb, əslən Rus olan və burada əsir düşüb Ukraynanın tərəfinə keçən hərbiçilər Rusya hakimiyyətin devirmə iktidarındadırlar. Və mən baxdım ki, lazımı qədər də peşəkar insanlardılar. Yəni, düşünə bilən insanlardılar. Bizdə Kiyevdə, hələ uzun illərdir, 14-cü ildə, Anti-Putin İnformasiya Mərkəzinin həmsədri olaraq tez-tez görüşürəm Rusiya Migrant Klubu ilə. Rusiya Migrant Klubu Kiyevdə çox güclü təmsil olunub. Bu Avropada da, amma Avropada nəsə yaşamaq onlar xoşlamırlar. Ukraynanı daha xoşlayırlar. Hamısının həm dilə görə, həm yəni demokratiyanın tranzitini asanlaşdırması üçün də Ukrayna ilə Rusiyanın münasibətlərinə görə. Bu mənada, yəni düşünən ruslar bilirlər ki, bugünkü Rusiya ideologiyası, hakim ideologiya və onun hakimiyyəti ilk növbədə rusların özü üçün bəladır həm də. Çünki Rusiya cəmiyyətində baş verən nə pis varsa hamısı rusların ayağına yazılır. Bunda dərk eləyirlər, bunda deyirlər kütləvi yerlərdə və dediyim həmən o hərbi qüvvələr ki, yaradılıb artıq Ukraynada. Təbii ki, piyada qüvvələridir, onların xüsusi bir qoşun növləri yoxdur. Müəyyən mənada partizan belə deyə, düzdür, nizami dəstələrdir. Amma partizan istəyiddə belə deyək. Və onlar təbii ki, istəyirlər ki, Rusiyanın bir neçə istiqamətində Rusiya hakimiyyətinə təsir etmək üçün hücum əməliyyatları keçirilsin. Amma bizim hərbi strukturların bugünə bizdən tələb elədiyi, İstəyi bundan ibarətdir ki, Ukrayna tərəfi ilk növbədə öz haqqı olan, öz hüququ olan ərazilərin bərpa etməlidir.